Baş açıq deyirəm, anlamırlar baş bağlamaqla. Müsəlman olmaq olsaydı, onda nə var idi ki? Zəhər kanalının səhər verilişinin aparıcıları, baş rolun ifaçısı Əfi İlan Baş Kobra. Bu xanımcıq. Qeyrət deyəndə bunlar İranı nəzərdə tuturlar. Və bizə deyirlər ki, qeyrətiniz var idisə, bəs niyə ermənilər gəlib sizin məscidlərdə donuz saxlayırdılar? Ay Peyinbaş, Azərbaycan boyda bir daş düşüb ha sizin başınıza. Çıxanmırsınız altından. Sürünsəz də çıxanmırsınız. İnildiyirsiniz, ah-nalə çəkirsiniz. Bədbəxtin. Boyunuz olmur ki, ya da eşşək qulağı kimi. Qulağı olmur ki. Donuz həm də sənin müqəddəsinə toxunur. Ağay bacı, məscid sənin deyil, məscid müsəlmanlarındır. Siz hansı dəyərdən danışırsınız? Siz hansı dindən danışırsınız? Siz hansı müsəlmanlıqdan danışırsınız? Siz ümumiyyətlə kimsiniz ki? Bizi ölkə olaraq aşağılayırsınız. Bir dərdlər Azərbaycandır. Bundan başqa dərdlər yoxdur. Ay bədbəxtlər. İsrail başımızı oradan yağdırır. Birləşmiş Ştatlar başımızı buradan yağdırır. Elə Azərbaycana baxırlar. Nə vermisiniz, ala bilmirsiniz bizdən. Səfirliyimizdə terror törədəcək qədər cılızsız, ucuzsuz. Sizə kim ixtiyar verir orada? Mənim rəhbərimi. Sən müzakirə edirsən, kimsən sən? Nə deyim, haram xoşunuz olsun. Buradan humanitar yardım göndərmişik sizə neçənci dəfə. Tonlarla, zəhəriniz olsun deyək. Məsciddə donuz saxlanılmasını bilsən kim göz yuma bilər? Özü donuz olanlar bu qədər bəsit. Narkotik plantasiyasına çevirmişdiniz. Ay İslam ümməti. Qarabağı narkotik plantasiyasına çevirmişdiniz. Gəncləri bədbəxt eləyən olmuşsunuz da sonuçda kimsiz ki siz? Əraziniz böyükdür, gəlin çıxın oturun başımızda. Ayaqlarınızı da bir sallayın buradan. Azərbaycanın ərazisi balacadır, amma Qarabağ işğaldan azad eləyəndən sonra sizin yuxunuz ərşə çəkilib də. Reallıqdır da qəbul eləyin. Deyin ki, qorxuruq. İt kimi qorxuruq özdə deyil. Çünki siz it kimi qorxursunuz. Siz nədən danışırsınız ki, ümumiyyətlə? Ötən gün daha 3 gənci dar ağacından asmırsınız. Niyə haqlarını tələb eləyiblər də? Azərbaycana dilinizi bu boyda çıxardana qədər. Öz ağoğuza deyin ki, bu yazıqlar haqlarını tələb eləyirlər də. Nə istəyirsiniz bu gənclər? Niyə bədbəxt eləyirsiniz?